hayat yoldaşıyla danışabilmir. Buna görə Manaf Ağayev'dən kömək istəyir. Manaf Ağayev, Əlövsətin bu çağırışına nə cavab verəcək? Böyüklük göstərmək lazımdır. Böyüklük, kiçik olmağa nə var ki? Nə işidir, nə danışa bilir. Onu təkcə könül həmdəmi başa düşə bilər. Məhz buna görə sevgisini qəbul edəcək biri ilə evlənmək istəyir. 29 yaşlı cavanın bu arzusu gerçəkləşəcəkmi? Təsir dairəsi, bazar ertəsi, saat 16'da, Xəzərdə.